Tənliyi həll etmək üçün kvadrat düsturdan istifadə edin. 0 = -7q² + 2q + 9. Kvadrat düsturlarının tətbiq edildiyi tənlik formasına nəzər salaq. Sol tərəfdə 0 yazılır. 0 = ax² + bx + c. Burada x əvəzinə q dəyişəni yazılıb Bu tənliyi həll etmək üçün kvadrat düsturdan istifadə edək. x = -b ± √b² - 4ac / 2a Bunun 2 həlli var. Çünki gördüyünüz kimi burada müsbət və ya mənfi kök altı işarəsi var. Odur ki, 2 cavab olacaq. Həll etməli olduğumuz kvadrat tənliyə nəzər salaq. Burada x əvəzinə q yazıldığını görürük, lakin bunun heç bir əhəmiyyəti yoxdur. -7 a-ya uyğun gəlir. Bu a-dır. Bu ikinci dərəcəli həddin əmsalıdır. 2b-yə uyğun gəlir. Bu birinci dərəcəli həddin əmsalıdır. 9 isə c-yə uyğun gəlir. O sabit həddədir. Kvadrat düsturunu burada tətbiq edək və tənliyin həllərini tapaq. Künün nəyə bərabər olduğunu yazaq. Məfi -b b = 2 müsbət və ya mənfi kök altında b kvadratı, yəni 2 kvadratı - 4 vur a, yəni -7 vur c, yəni 9 bel 2a 2 vur a yəni -7 hesablaq -2 üstəg və ya çıx kök altındakı kvadratı yəni 4 bu hissəni yazaq mənfi -4 vur -7 vur 9 mənfi lər ixtisar edilir müsbət ədəd alınır 4 vur 7 vur 9. 4 vur 9 bərabərdir 36. 36 vur 7. Hesablaq. 36 vur 7. 7 vur 6 bərabərdir 42. 7 vur 3 və ya 3 vur 7 bərabərdir 21 üstə gəl, 4 bərabərdir 25. 252. Bura da 4 üstə gəl, 252 alınır. Bura da mənfi 7 qarşısında mənfi işarəsi var. Bunlar ixtisar edilir. Ona görə də cavabda müsbət 252 alınır. Məxrəcdə isə 2 vur -7. Yəni -14 alınır. Bu nəyə bərabərdir? -2 üsəgəl və ya çıx kök altında 4 üsəgəl 252, yəni 256 böl -14. 256 nəyə bərabərdir? Hansı ədədin kvadratı 256-dır? 16. Yoxlaya bilərsiniz. 16 x 16 kök altında 256 16-ya bərabərdir. Bütün bu ifadəni yenidən yazaq. Məfi -2 + 16 / -14. Və ya -2 - bu müsbət 16 / -14-dür. Və ya -16 / -14. Burada həm müsbət, həm də mənfi nəzərə alınmalıdır. Həm müsbət qiymət, həm də mənfi qiymət hesablanmalıdır. Hər iki qiyməti hesablayaq. -2 üstə gəl, 16 = 14 böl mənfi 14. mənfi 1 = Q -1-ə bərabər ola bilər. -2 - 16 = -18 böl mənfi 14 = 14/18. Mənfi işarələri ixtisar edilir. Cavabda 7də 9 alınır. Q bərabərdir -1 və ya 7də 9 ola bilər. K üllərinin yerinə qiymətləri yazaraq cavabların doğruluğundan əmin ola bilərik. İlk cavabı yoxlayaq. Q bərabərdir mənfi -1. Mənfi -7 vur -1 kvadratı, yəni 1. Mənfi -7 vur 1